Salam, hər vaxtınız xeyir, gözəl pasteli izləyiciləri. Mən Maksud Mahmudov, həmişə kimisin qarşınızdayam. Hə, izləyicilər. Bu günləri istər Azərbaycan saytlarında, istər Avropa blogerləri, istər bütün Azərbaycanlar bir 2 dəqiqəlik, 2 hissədən ibarət video göstərirlər. Mən ilk öncə qısa onu göstərib, mən onunla danışmaq istəmirəm. Çünki bunu hamı göstəriblər. Əvvəla, mən Azərbaycanın baş qərargah rəisini, bu Nəcməddin Sadığı, ilin günün bu vaxtı Dubayda dincəlməyini göstərdilər. Bu əvvəl, baxın, bu Azərbaycanın general polkovniki Dubayda dəniz qırağında. Bu bir. İzləyin, əzləyicilər. İkinci kadrı göstərəcəm. Mən bundan danışmaq istəmirəm. Bunu hamınız görmüşsünüz. İkinci kadrı göstərəcəm. Öyle üçün dincəlirli adam. Adamlar kimi. Neysə, buna çoxlarınız baxmışsınız. Hə, burada nə var ki, siz nə gözləyirdiniz? Qanında, genində, əslində, kökündə Azərbaycanlı olan Azərbaycan Müdafiə Nazirinin qərargah rəisi, general polkovnik, sırf Azərbaycanlı olsaydı, ilin günün bu vaxtı, İkinci Qarabağ savaşında əgər bunda ofiser vicdanı, ofiser mənliyi, hərbiçi qeyrəti olsaydı, ilin günün bu vaxtı 3000-dən çox şəhidimiz, bəlkə də 10.000-ə yaxın yaralılarımız olan bir müddətdə 3 aydır müharibəni dayandırmışıq, 3 aydır. Hər an bilinmir sabah nə olacaq, nə olmayacaq. Bu şərəfsiz Dubayda dəniz qırağında dincəlir. Mən bu videonu hamı gördüm, bu bir sensasiya yarattı. Burada bir sensasiya yoxdur. Tək budur. Tək belə şərəfsizlərdir bugünkü gün bizim hakimiyyətdə. Bizim hakimiyyətdə olan məmurların bəlkə deyərdim 95%-i belə şərəfsizlərdir, belə bir qeyrətdir. Belə qardaşı erməniyə qulluq eləyə, anası nənəsi erməniyə, əsri kökü erməni olanlardır. Nə gözləyirsiniz? Nə istəyirsiniz ki, elə də Ludvitin, baxın görün nə olur. Gör, biz bilmirik ki, bu 2-ci Qarabağ döyüşündə generalımızı və deyərdim ki, yüzlərlə əskərimizin navotkasını verən belə şərəfsizdir. Həm erməninin pulu inandı da, indi qədər dincəlir Dubayda. Hə, Azərbaycanın ağatlı oğlanı İlham Əliyev. Buna nə deyirsən? Buna da susacaqsan. Bir ara şaya yayıldı ki, ya bu Qubadadır, xəstədir, oradadır, buradadır, tutulub, ev dustaqlığındadır, Türkiyə aparılıb. 40 gün ömrü var ya. Mən çox üzr istəyirəm buradakı bütün izləyicilərdən. Qəhbəli ilə yalanın ömrü 40 gündür. Bunda indi biraz çox çəkdi də, 3 ay çəkdi. Buna nə deyirsən İlham Əliyev? Belə bunu həbs eləmişdilər, belə bunu ev dustaqlığına aparmışdılar. Bu şərəfsizin ucubatından yox, bu şərəfsizin belə yox, bəlkə bütün hamısı qana batıb. Necə o Dubayda bu gün dincəlir? Bu necə ola bilər İlham Əliyev? Yenə Maksud Mahmudov düz danışmır. Sizin gücünüz çata bilər Avropada sözünü deyənlərə, başını baş götürüb qaçanlara, eləcə də mənə. Sizin gücünüz bizə çata bilər, biz kimiyik, biz üçün balaca bir adamlarıq da. Verilər cavabını. Ver. Heç deyərdik ki, bu gün vətən xaini bizlərə deyirsiniz, bizlərə deyirsiniz ermənidən maliyyələşənlər. Niyə cavabını vermişsiniz? Əgər bundan sonra
bundan sonra Zakir Esen, sen vapşe heşim olmuşsan herbide. Haradan geldin? Sen de Rus'un bir argentisen. Sen Zakir Esen, müdafiye naziri, sen de Rus'un argentisen. Eğer bu videolardan sonra Necmettin Sadıkov yine gelip bizim müdafiye nazirliğinde görkezeyse, tüpürümsün kişiliğinize, tüpürümsün mənliğinize, tüpürümsün qeyretinize. Dedim, eğer görkezeyse. Görükmezeyse, Azerbaycan'ın ağatlı oğlanı, Şuşada da alov yandırdın, əcəb elədin bayramı. Doğrudan da bizim 30 yıl Şuşada alov olmamışdı, tonqalımız olmamışdı. Noruz bayramı, həmin o tonqalın çiçək bütün o dağlarımıza yayılmamışdı. Gözəl. Hər yanı getdin. Buranı da ilk dəfə apardın, qoydun Füzuliyə getdin, Laçına getdin, hər yanı getdin. Bir də Nəcməddinlə niyə bacarmırsan? Nə qədər xalqın gözündə bu qədər lənətlərə, bu qədər iftiralara, bu qədər söhüşlərə sahib olursan. Onda xalq düz deyir də. Bəli, Nəcməddin Sadıqov sizin ailənin Elçin Muradovla qohumdur. Bunu xalq bilməsə də, mən belə açıq qısa deyim. Elçin həmin Muradov ki, vaxtı ikən aeroportda Heydər Əliyev, səhvləmirəmsə Elçin Muradov Mehriban Əliyevanın xalası oğlu olmalıdır. Şuvalana gedən yerdə el restoranı. Eşitliyimə görə indi oranı söküblər, yığışdırıb, deyəsən, Bravo Market eləmək istəyirlər. Vaxtı ikən Elçin Muradov aeroport kömüyündə işləyirdi. Vaxtı ikən. Heydər Əliyev Azərbaycanın prezidenti olan vaxtı. Sonra onu çıxartdılar, səzi tozu itdi. İndi səhv eləmirəmsə, məndə yalandan məlumat olmaz. Bakustil kompanı ona verilib. Yoxlaya bilərsiniz. Əlbəttə ki, Elçin Muradovla qız alıb qız verəndə, indi bugünkü gün Dubayda gəzməlidir, dəniz qıranda. Tanırsınız, quda da axı. Bəs yaxşı, bizim kimlərin qudası, bizimkilərin özlərinin balaca bir səhvi olanda niyə bizi o dəqiqə götürürsünüz saxta iddiamlarla dolanda? Hə? Düz danışmıyor Maksim Mahmudov. Maksim Mahmudov yalan danışır. Mən faktlarla dedim. Səhv eləmirəmsə, Elçin Muradovun qızını alıb oğluna qudadı. Elçin Muradov bugünkü gün ailənin ən ərköyün, ən sözünü deyən oğlanıdır güya ki. Mən qoyulun bir şey deyəlmə salam, Allah o həmşə mən deyirəm, yevlaqlıydılar, atbaşıdılar, Moskvada öldürdülər, Ded Hasanın yanında. Neçəncil isə yadımdan çıxıb gəldiyi kömrüyə, aeroporta. Elçin orada bir idarə, şöbə rəisiydi, ya nə seçdiyirdi. Ayağa durdu, qabağımıza çay qoydu. Biz gedənə kimi, mən düz onu tanımırdım. Bilqarı tanıyırdı. Biz onun kabinetindən çıxıb gedənə ki, oturmadı, ayaq üstə durdu. Amma 2019-cu ildə mənim başıma bu hadisələr gələndə Elçinin qılıncının dalı da qabağı da kəsirdi. Mən gəldim Şuvalana, səhv eləmirəmsə, atasının 85 yaşı vardı, Allah rəhmət eləsin atasına. Şuvalanda an nurani kişidir, evində də oldu. Dedim, Elçin də məni qabul eləsin, məni hər yandan vururlar. Hər tərəfdən vururlar. Sonra eşitdim, mən gələndən sonra atası dünyasını dəyişib, Allah rəhmət eləsin. Atası mənə bir söz qayıt etdi. Deməli, həyətinə arxa qapıdan girdi, qabağdan bağlanmışlar ki, güya yoxdur, çox adamlar narahat idi. Nurani kişi idi, nurani kişi idi, dedi, 85 mi, 95 mi yaşım var, dedi, bala, Elçin deyib, mən ağız açma gidən. Onda mən barmağımı dişlədim, hə, zaman dəyişir. Hə, Elçin Muradov, qudandı deyə, Nəcməddin Sadıqov, qudandı deyə, dəniz qırağında, özünü günə verməlidir, şeylənməlidir, hansı pullarla,
Ha, İlham Əliyev. Erməniyə navodka verib generalımız Hüseyn Haşimovu. Üzr istəyirəm, Polad Həşimovu öldürdüyün aldığı pullarla, yoxsa saldıqlarımızın yeni dediği pullarla. Deməli, deyirlər, Türkiyə aparıb ki, bunu saxlayıb orada. Böyle hamısı yalancı, hamısı uydurma şayələrdir, özünüz bırakmışsınız da. Səhv danışıram İlham Əliyev. Mənim üçün önce Ukrayna axtarış verdi. Son bir 10 gündə Ukrayna ləğv elədilər mənim oturumu. Əcəb elədir. Çünki düz söz acı olur İlham Əliyev. Düz söz acı olur. Baxırsan çox üzr istəyirəm, pox yemiş horuzu oxşayır. Dubai'da dənizin qırağında dayanır. Allah onun belasını versin. O boyda yasamal şüşəli bazarın arxasında bir orada objektiv vardı hərbi sançasının içində. Hamı onu bilir. Bir 5 mərtəbəli binanı özəlləşdirib 3 blokunu özünə götürəndən sonra Çastın həyətini alıbsa orada villalar özünə tikəndən sonra hansı qaylı qanundan, hansı düzgünlüyünlə danışırsınız? Ha? Ay Azərbaycan ağatda oğlanı. Mən deyəndə ki, mən tarixəm. Mən çox şeyləri bilirəm. Bəlkə də mən biləni dövlət təhlükəsizlik xidmətinin arxivində yoxdur. Deyəcəklər, sən kimsən ki, belə bilmirsən? Çünki dədə babada tacir nə qədər prezidentlər, nə qədər naçalnik milisiyalar, nə qədər KKB-lər yola salıb. Hamısına haqq vermişik. Biz tacirlərin ömrü boyu haqq vermək olub. Hamısına da münasibətimiz olub ki, bizdən xatabalandı uzaq elə də. Mən çox şeylər bilirəm. Mən o Nəcməddin Sadıqı görəndə və saytlarda görəndə ki, hamı Nəcməddin Sadıqı, dedim, hamı nə olsun? Bir Nəcməddin Sadıqovdur. Bir soruşur, Fazil Məmmədov hardadır. Ha? Yiyib dağıtdı vergini. Bir soruşur, bugünkü gün prezidentin müşaviri Kərəm, Əmlak Kərəm, onu inir. Bir soruşun görək, nənəsi erməni, xalqı diz çöktürən, bəlkə də nazirlərin içindən uğraşı, mən bir söhüşlə necəm, ən göt verəni, ən anasının əmcəyini kəsəni, Sahil babayı, bir-iki ildir gəlib, bu boyda milyonlar yıxıb altıdan. Səhvdir bunlar. Ona görə mənim əz xalqım, sizlərə qurban olun. Burada yeni bir yoxdur. Nəcməddin Sadıqov kimləri bizim hakimiyyətdə bəlkə yüzlərləndir. Siz burada haiküyü qatmayın. İlham Əliyev, cəmaat deyəndə ki, İlham Əliyevin xəbəri yoxdur, ətrafı dağıdır. Bütün cəmaat bu videoları çəkir, qoyur ki, doğrudan da xəbərin yoxdur, bax. Baxır, qiymət vermirsənsə, mən onun sənin xəbərin var. Sağ olun, əzləcilər.